Türkiyə Silahlı Qüvvələrinin istifadəsinə daxil olan ən son hərbi texnikalar və silahlar dünyanın diqqət mərkəzindədir. Belə ki, Fransa mediası Türkiyənin Avropanın ən böyük dəniz güclərindən biri kimi təsdiqləməklə bu sahədə görünməmiş böyümə yaşadığından yazıb. Son illərdə hava, quru və dənizdə ciddi irəliləyişlər əldə edən Türkiyə, xüsusilə dənizlərdə donanmasının çəkindiriciliyini daha da gücləndirmək üçün səylərini sürətləndirib. Fransanın Elfa portalı bildirir ki, Türkiyə Avropanın ən böyük dəniz güclərindən biri olaraq bu sahədə misli görünməmiş bir inkişaf yaşayır. Məqalədə Türkiyəyə qonşu olan bəzi ölkələrin bu vəziyyətdən narahat olmasının fonunda Prezident Rəcəb Tayyip Erdoğanın bu sözlərinə yer verdi. Stat. Torpaqlarımızda sülh içində yaşamaq üçün həm mavi vətənimizdə, yəni dənizlərdə, həm də uzaq coğrafiyalarda güclü və təsir edici donanmamız olmalıdır. Statın sonu. Təhlildə tezirci Anadolu döyüş gəmisi, fregatlar və çirməkdə olan ondan çox hərbi gəminin Erdoğanın Türkiyə donanmasını gücləndirmək səyinin göstəricisi olduğu deyilir. Fransız nəşrinə görə bu gəlişmələr Erdoğanın Türkiyənin Qətərdən Somali və Liviyaya qədər təsirini genişləndirmək siyasi gündəminə uyğundur. Təhlildə deyilir, donanma üçün bu ölkənin müdafiəsindən daha böyük bir anlama gəlir. Bu artıq sadəcə ərazilərin müdafiəsi yox, həm də bu dənizlər və sərhədlərdən kənarda müdafiə deməkdir. Əvvəllər türk dənizçilər dənizlərə açılırlar, ancaq həmin gün bazalarına geri dönürdülər və gecəni evlərində keçirdilər. Artıq qurum belə deyil. Məqalədə Egey və Aralıq dənizlərində uzun müddətdir ki, Türkiyə ilə qarşı durma yaşayan Yunanistanın narahatçılığı xüsusi vurğulanarkən, İsrailin də Şimali Kipirdəki pilotsuz uçuş aparatı bazasına daxil olmaqla Türkiyə donanmasının böyüməsi ilə bağlı həyəcan təbiri çaldığı deyilir. Belə ki, Tələbi Milli Təhlükəsizlik Araşdırmaları İnstitutunun baş elmi işçisi Galler Lindenstrauss Fransa portalına fikirlərini söyləyir. Stat, Türkiyənin Şimali Kipirdəki pilotsuz uçuş aparatları bazası kimi bəzi dəniz həmlələri İsraili hədəfə ala bilər. Bu birbaşa toqquşmanın yenidən olacağı anlamına gəlmir. Amma bu o deməkdir ki, İsrail ordusu bunu hesaba almalıdır.